Salam əziz və dəyərli müsəlman media izləyiciləri, hər birinizi xoş gördük. Valideynin duası. İmam Sadiqəli salam axirə zamanda baş verən fəsaddlara işarə edərək buyurmuşdur. O zaman görsəniz ki, ağ valideyn olmaq yayılır və valideyn az dəyərli və yüngül hesab olunar. Onlar övladlarının yanında ən pis insanlar hesab olunurlar. Övladlar valideynlərə təhəmmül vurulan zaman sevinirlər. O zaman görəcəksən ki, övlad atasına iftira atıb töhmət vuracaqdır. O zaman görəcək sən ki, övladlar valideynlərinin əleyhinə dua edib nifrət edirlər. O zaman görəcək sən ki, övladlar valideynlərinin ölümündən sevinəcəklər. Bu zamanda ehtiyatlı ol və Allah Tala'dan necat istə. Bəlkə insanlar bu zaman Allahın qəzəbinə düçar olarlar. İmam Rıza (aleyhissalam) valdeinin növbəti üzərindəki haqqı barəsində buyurur: O zaman ki valdeyin sağdır, onlara yaxşılıq etməklə, o zaman ki dünyadan gedərlər, onların haqqında dua etməklə onlara qarşı olan vəzifənizi yerinə yetirin. Həzrət Peyğəmbər (sallallahu əleyhi və səlləm) buyurur: Bir neçə şey yoxsulluğa səbəb olar və onlardan biri də valdeyin əleyhinə pis dua etməkdir. Peyğəmbər sallallahu əleyhi və səlləm başqa yerdə buyurur: "Mənim ümmətimin bir neçə dəstəsinin duası qəbul olmaz. Onlardan biri də valideyninin əleyhinə dua edən övladdır." İmam Sadiq əleyhissalam buyurur: "Elə dualar var ki, onunla Allah təala arasında pərdə, maneə olmaz." onvardan biri övladı yaxşıma gedən zaman atanın övladı haqqında etdiyi dua və övladı ağ olan zaman atanın onun əleyhinə etdiyi duadır. Assalamu alaykum və rahmetullahı və bərəkətu.